Salam əziz şagirdlər. Bu gün sizinlə birlikdə çox maraqlı bir kimya simulyasiyası nəzərdən keçiririk. Simulyasiyamızın adı Builte Molekul, yəni molekul yarat adlanır. Bu simulyasiyada biz atomlardan molekul yaradırıq. Əslində siz artıq valensliklə tanışsınız və hansı molekulun hansı atomlardan necə qurula biləcəyi haqqında ilkin təsəvvürləriniz var. Ona görə də burada bu proqram sizə üç müxtəlif rejim təklif eləyir. Birinci rejimdə siz bir molekul götürürsüz, onu quraşdırırsınız. İkinci rejimdə multiple, yəni bir neçə molekulu birlişdə quraşdırırsınız. Üçündə isə playground, yəni heç bir limit, əngəl yoxdur, istədiyiniz qədər molekul quraşdıra bilərsiniz. Gəlin ilk öncə single-dan başlayaq. Singla daxil olduğumuz zaman bizə burada qablarda atomlar verilir və bura isə meydançadır və burada biz molekulları quraşdırmalıyıq. Oksigeni götürürəm, çəkirəm mütə, hidrogenin birini çəkirəm mütə, hidrogen oksigendən birləşdirirəm. Heç bir ad vermir bu birləşməyə. Yəni belə birləşmə hələ mövcud deyil. Əgər mən ikinci hidrogeni də gətirsəm, burada bunu birləşdirsəm, mənə deyəcək ki, water. Yəni bu sudur. Gördünüzmü? Su deyəndən sonra artıq bildim ki, bu molekul hazırdır. Burada mənə işarə qoyur ki, bunu gətir, qoy bura. Mən də bu su molekulunu gətirib qoyuram bura. Salam. Bununla da su molekulunu hazırlamış oldum. Onun qarşısında 3D var. 3D-ni vuraraq su molekuluna 3 ölçülü rejimdə baxa bilərsiniz. Bax bu şəkildə özünüz əlinizlə su molekulunu necə istəsəz fırlada bilərsiniz. Burda isə onun kürə mil modeli verilib. Burda onu hərəkət etdirə bilərsiniz. Pause var, saxlayıb ona istədiyiniz kimi baxa bilərsiniz. Bu şəkildə bitirdik. Növbəti böyürdək oxu qoyursuz. Burda gəlirsiz ikinci. Burda fikir verin bizə. 2 oksigen, 2 hidrogen, e, belə deyək də, atomları verilib. Oksigen atomunun birini gətirirəm, qoyuram meydançıya. İkinci oksigen atomunu gətirirəm, buna birləşdirirəm, deyir ki, bu oksigendir və işarə qoyur ki, aparqoyura. Mən burdan bir hidrogen də gətirirəm. Burdan bir hidrogen də gətirirəm. Bu hidrogenləri də bir-birinə birləşdirirəm. Deyil, bu da hidrogendir. Bunu da gətir, qoy bura. Bunları bura qoya bilərsiz, amma mən bunlardan başqa bir molekul da düzəldə bilərəm deyə davam edirəm. İndi mənə lazımdır ki, bu molekulları söküm ki, bunların atomlarından yenisini düzəldim. Bunun üçün qarşıda ox var, oxlar var daha doğrusu. Onu vurursunuz. Atomlar bir-birindən ayrılır və bu zaman başqa cür birləşdirirəm. İki oksigeni birləşdirirəm. Hidrogenin birini bu tərəfdən birləşdirirəm, hidrogenin birini də bu tərəfdən. Mən deyirəm ki, bu hidrogen peroksiddir. Deyirəm üç ölçülü modelini göstər. Göstərir. Mənə deyir ki, bax bu sənin qurduğun hidrogen peroksid molekuludur və bu şəkildə də mən ona fəzada baxa bilirəm. Bu şəkildə burada başqa variantlar da var. Siz təbii ki, müxtəlif ə molekullar burada quraşdıra bilərsiz və ikinci rejimə keçirəm. İkinci rejimdə multipledur. Yəni çoxlu, belə deyək də, molekulların eyni vaxtda qurulmasıdır. Burada isə fikir versiniz, burada goal, yəni məqsəd yazılır. Məqsəd 2 dənə CO2 qurmaqdır, 2 dənə oksigen qurmaqdır, 4 dənə hidrogen qurmaqdır, 2 dənə amoniak qurmaqdır və s. Yəni bu oyun bitəndə siz bu xanələrin hamısını dolduracaqsınız. Necə? Məsələn, hidrogenin birini çəkdim, qoydum meydana, ikinci hidrogeni qoydum, birləşdirdim, deyir ki, bax bu buranındır. Aparqoy bura gətirdim qoydum ora. Bu məqsədimə çatdım. İndi oksigenin birini gətirdim, ikinci oksigeni gətirdim, birləşdirdim, gətirdim, bunları da qoydum. Bura ikinci məqsədimə də çatdım. Və bu şəkildə davam edirsiniz. Artıq bununla da vaxtınızı çox almaq istəmirəm. Siz bunları doldurup gətirib buralara yerləşdirə bilərsiniz. İndi başqa bir şey, playground, yəni üçüncüsü sərbəst rejimlidir. Ürəyiniz nə istəsə onu hazırlayırsınız. Bunu eləmək üçün keçirəm playground rejiminə. Görürəm ki, atomlarımın sayı çoxdur. Özdəki rəngar-rəngli rəngçiklər, yəni başqa-başqa yeni atomlarımız da var. Məsələn, flor vəsaitə. İkincisi də bir maraqlı xüsusiyyətini göstərmək istəyirəm bunun. Tutaq ki, karbonu gətirdim, qoydum bura. Xloru gətirdim, qoydum bura karbonu 1 bir xlorla birləşdirdim, karbonu 2 xlorla birləşdirdim, karbonu 3 xlorla birləşdirdim, fikir verin və karbonu 4 xlorla birləşdirdim. İndi fikir verin, floru da gətirirəm. İstəyirəm ki, bunu da onlara birləşdirim, qoymur. Atır kənara, fikir verirsinizmi? Niyə qoymur? Çünki deyir ki, karbon 4 valentlidir və 4 valentliyinin hamısını xlorlarla tutmusunuz. Ona görə ona 5-ci elementi birləşdirmək olmaz. Əgər mən hidrogeni götürsəm, gətirsəm, o hidrogen florla təbii ki, birləşəcək. Amma indi fikir verin nin görün nə olacaq? Əgər mən o hidrogen floridə, yəni hansı ki onlar bir-biri ilə birləşiblər, hazırda bu hidrogen floridə başqa bir flor atomu yaxınlaşdırsam, onlar birləşməyəcək. Niyədir? Flor bir valentlidir, hidrogen də bir valentlidir. Bu birləşmə üçün valent imkanları dolub. Yə bu şəkildə siz elementlərin valent imkanlarını əyani şəkildə görüb dərk eləyə bilərsiniz. Beləliklə mənim hazırlamaq istədiyim, yəni yaratmaq istədiyim ə molekullar. Bu qədər idi. Sizə oyunda uğurlar arzulayıram. Oyunun elementlərinin variantlı imkanlarını öyrənin. Diqqətiniz üçün təşəkkür edirəm. Növbəti videolarda görüşərik. Hələlik.